dəfə xalq artisti Gülyaz Məmmədova oğlu ilə bərabər kameramız önünə keçib öz sevənlərini maraqlandıran sualları cavablandırdı. Sənətçi övladına qarşı irəli sürülən tənqidi fikirlərə də aydınlıq gətirdi. Valideyni tanınmış adam olan hər kəsin övladının arxasında dayanmalı olduğunu vurğuladı. Söhbətin ekskluziv məqamları gəlir ekrana. Bacılarından yalnız Gülyanaq Məmmədovanın səsi, avazı ilə bu sənətdə qaldığını deyən xalq artisti Gülyaz Məmmədova digər bacılarının musiqinin sadəcə yanından ötüb keçdiklərini söyləməklə söhbətə başladı. 6 bacı hamımız oxuyurduq. 6 qızın hamısının səsi vardı, hamımızın, yəni demək istəyirəm. Birinci böyük bacım kinayət oxuyur, gözəl səsi vardı, saçları topuğuna qədər. Sonra Rəhimə bacım. Onun da səsi bal kimi idi, Gültəkin bacım. Biz son beşim, yəni Gülyaz, Gülyanaq, Elnaz. Elnazımız səsi vardı amma o oxumadı, heç oxumadı. Yəni bunlar biraz oxudular, bacılarım səhnədə oldular amma o balaca bacım heç oxumadı. Mən gəldim, ardımca Gülyanaq gəldi, bir-birimizə təkan olduq. Qeyri alın yazısından qaçmaq olmaz. Təbii ki, bu da yəqin ki, qismət alın yazısı. Sənətin irsi olaraq onlara ötürüldüyünü deyən müğənni hər zaman valideynlərinin dəstəyini hiss etdiyini söylədi. Anamın da gözəl səsi olub, atamın da gözəl səsi olub, atam zurna ifasısı olubdu, nənəmin gözəl səsi olubdu. Yəni, nənəm köhnənin qadını olsa da, müharibə dövrünün 41-45-ci illərin, amma pis baxmırdı, çox müasir qadınıydı, müasir xanımıydı. Yəni, o zaman çox istəyirdi ki, nəvələri oxusun, anam da elə ona həm fikir idi. Gülyaz Məmmədovanın öz övladını da bu sənətə ciddi cəhdlə gətirməsi onu göstərir ki, nəsillikcə gələn ənənə yenə də davam etdirilir. Mənim gözəl bir dənəcik oğlumdur, canım ürəyim. Və həmişə Gülyanaq deyirdi, qəşəyin səsi var, qəşəyin səsi var. Mən axtarırdım elə, deyirdim, hanım, qoy qulaq asım, görüm, nətər səsi var. Bilirsiniz, istəyirəm ki, kənardan gəlsin tərifləri ki, mən içimdə razılaşım. Sonra gördüm, yox, bir ana kimi mən razıyam istedadına. Oğlunun arxasında dağ kimi dayanıb, üzərində yarpaq kimi əsən, xalq artisti övladını yerə göyə sığdıra bilmədi. Azaddır, artıq iki oğlandı, kət dilinə deyirəm, böyük oğlandı. Özü bilir nə eləmək lazım olduğunu. Mənim istədiyim nədir? Siqaret çəkməsin, xoşlamıram. İçki xoşlamıram, onlar yoxdur onda. Tərbiyəsi olsun, o da var, şükür Allah, şükür Allah. Əvvəllər tar ifa edən, sonra estradaya daha yaxın olduğunu deyən Ramazan bu sahədə özünü rahat hiss etdiyini söylədi. Tar sinifinə girdim, yəni belə sonradan yəni özüm də hiss elədim ki, biraz muğam bir yönündə deyiləm açıq. Sonradan yavaş-yavaş, birinci gitar öyrəndim, sonra yavaş-yavaş gördüm, özüm də hiss elədim ki, həmə estradaya daha çox yönərəm. Yəni, əslində özümdən asılı bir şey olmadı, çünki mən, necə deyim, yavaş-yavaş elə o yönə özüm yəni, gördüm ki, artıq bu yöndəyəm. Yəni. Maraqlı odur ki, uşaqlıqda səsi dəyişənə qədər milli mahnılar oxuyurdum, şahnaz öyrədirdim, qatar yadındasa. Amma səsi tez dəyişməyə keçdi. O səs dəyişmə dövründən sonra hiss elədim ki, qalınlaşıb səsi. İnanmırdım oxuyar. Bir də gördüm, yox, yavaş-yavaş artıq oxumaq istəyir və öz-özündən çalır oxuyur. Hər gecə səni mən səslədim. Yolunu sübhədə gözlədim. Eşq odu məni ayyar yandırar. Rəhm elə yamandır intizar. Bəziləri Ramazana anası xalq artisti, müğənni olduğu üçün onu irəli aparacağını söyləsələr də Gülyaz xanım bununla razı deyil. Tələbə yoldaşlarına kimi deyirlər ki, anasına güvənəcək də, rahatdır hər şey və yaxud da ki, balaca səsi var. Amma elə deməzdim. Çünki oğlumun şirin səsinin həcmi ilə deyil. Zil səsi olsun, qışqırıq səsi olsun, amma o səsin buz olmasın. Nəyə lazımdır ki o səs? Səs hamıda var, hər kəs oxuyar. Amma səsin məlahəti olması, səsi qulağı
gözəl səslənməsi, qulağın gözəl alması o başqa bir şeydir. Gülyaz xanım, oğlunuzu gələcəkdə kim olaraq görmək istəyərdiniz? Yalnız toy səhnələri üçün ifa edən müğənni, yoxsa böyük səhnələrin mahiri ifaçısı? Toy o demək deyil ki, insanı geriyə çəkir. Xeyr, toy özə bir məktəbdir. Toyda ürəklənirsən, açılışırsan, çox mahnı öyrənirsən, çox biraz insanlara qarşı rəftarında yaxşı mənada düzəlişlər olur. Təbii ki, ehtiyacı olmasın toya getməyəsən, amma sevərəkdən gedirsən də toya. Toylarda iştirak eləmək istəməzdim, çünki sənətim də biraz fərqlidir əslində. Nə onu demə, dəyişdim mən. Nə düzün deyirəm, toyda istəmərəm, amma toyda. Toyda, səhnədə və toyda. Əslində, mən düzün deyirəm də, yəni... Deyir, yəni ki... Hər tərəfləyəm. Sırf toyda istəmirəm də, yəni tanınmaq. Yəni istəyirəm ki, səhnədə, yəni sənətimi səhnədə göstərmək istəyirəm, tədbirlərdə belə. Çox istəyirəm, deyəcəyəm. Elə müğənni var ki, bəlkə də 50-60 yaşı var, ömrünü toylara həsr eləyibdir. Artıq gözəl də səsi var, səhnədə özünü göstərə bilmirdi. Mən baxanda çox heyrətlənirəm. Gəncədə, Bakıda, Şəkidə görmüşəm bunları mən, nə gözəl səslər. Yəni, o baxımdan mən izah eləmək istəyirəm. Aman da məndə ki, sırf toyda ömrünü həsr eləmək doğru deyil. Biz də həm xalq artistinə, həm də övladına səslərinin hər zaman zirvədən gəlməsini arz edirik. Bir dəfə yaşayırım bu işıqlı dünyada bürünür. Bir vücuda milyon milyon yollara, talelər adlara, quşlayıb ümidləri, hərəmiz bir cəhəfə. Bir dəfə yaşayırıq, hərəmiz bir cəhəfə.